Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Xəbər verdiyimiz kimi Rusiya və Ukrayna nümayəndə heyətləri Kiyevin neytrallığı və Ukrayna və silahlı qüvvələrinin azaldılması şərti ilə atəşkəs və Rus qoşunlarının çıxarılması da daxil olmaqla 15 bəndən ibarət münaqişəyə son qoymaq üçün plan hazırlayıblar. Konkretas xəbər verir ki, Kremlin sözçüsü Dmitri Peskov Financial Times qazetinin xəbəri ilə bağlı jurnalistlərin sualını cavablandırıb. Hələlik biz hər hansı sayış paketini açılamağın tez olduğunu düşünürük, deyə Peskov bildirib. BMT'nin Ali Məhkəmə orqanı olan Beynəlxalq Ədalət Məhkəməsi Rusiyadan Ukraynadakı hərbi əməliyyatlarını dayandırmağı tələb edib. Reporta istinadən xəbər verilir ki, bu barədə Haqa Məhkəməsinin bugün elan etdiyi qərarda deyilir. Məhkəmə qərarı alıb ki, Rusiya Ukraynadakı bütün hərbi əməliyyatlarını dayandırmalı, həmçinin silahlı birləşmələrin əməliyyatları davam etdirmək cəhdləri etməməsinə təminat verməlidir. Məhkəmə həmçinin hər iki ölkəni vəziyyəti daha da gərginləşdirə biləcək hər cür hərəkətdən çəkinməyə çağırıb. Moldova Rusiyanın fevralın sonundan itibarən Ukraynaya geniş miqyaslı müharibəsinə son dərəcə ehtiyatla yanaşır. Bir müddət əvvəl hakimiyyətə gələn Moldova rəhbərliyi hər mənada qərb yönümlüdür. Lakin Moldovanın qərb orientasiyasının sadiqliyini tam əks etdirəcək xarici, təhlükəsizlik və müdafiə siyasətini qəbul etmək üçün vasitələri yoxdur. Moldovanın daxili və xarici zəifliyi ölkə rəhbərliyinin zəif geosiyasi mövqe tutmağa vadar edir. Daxili zəiflilər Moldovanın xarici və təhlükəsizlik siyasətində əsas məhdudiyyətlərdir. Davamlı struktur məhdudiyyətlərdən başqa hazırki rəy sorğuları, hökumət reytinglərinin davam edən pandemiya, iqtisadi və enerji böhranları fonunda birdən-bir aşağı düşdüyünü, Rusiya yönümlü partiyaların isə yüksəldiyini göstərir. Moldova hökuməti Rusiyanın Ukraynaya qarşı apardığı geniş miqyaslı müharibəyə görə ona qarşı heç bir iqtisadi və ya digər sanksiyalar tətbiq etməyəcəyini elan etməyə tələsdi. Xarici İşlər Nazirliyi bu qərarla bağlı Rusiyanın Kişinyovdakı səfirliyini müharibənin əvvəlindən rəsmən məlumatlandırıb. Xarici İşlər Naziri Niko Popescu ictimaiyyətə xatırladıb ki, Moldova artıq 2014-cü ildə Krımın ələ keçirilməsi və Donbasdakı müharibəyə görə Rusiyaya qarşı sanksiyalar tətbiq etməkdən imtina edib. Popescu qeyd edib ki, Moldovanın indiki sanksiyalardan çəkinməsi davamlı siyasətdir. Rəsmi Kişinyov Rusiyanın Moldova kənd təsərrüfatı məhsullarının idxalına qoyduğu məhdudiyyətlərə baxmayaraq bu siyasətini davam etdirir. Moldovanın inkişaf üzrə tərəfdaşları ölkənin Rusiyaya sanksiya tətbiq etməkdən çəkinməsini etiraz etmədən qəbul edir. Moldova 100% Rusiyadan təbii qazdan və 100% Rusiya istehsalı olan elektrik enerjisindən asılıdır. Əgər Moldova Rusiyaya qarşı sanksiyalar tətbiq etsəydi, Moskvanın cavab tədbirləri Moldovanı məhv edəcək və qərb donorlarını Moldovanı ayaqda saxlamaq üçün onsuz da əhəmiyyətli yardımlarını daha da artırmağa məcbur edəcəkdi. Rusiyaya sanksiya tətbiq etmək üçün Moldova hökumətinə ciddi siyasi təzyiq və bu cür sanksiyaları tətbiq etməklə kütləvi itayətsizliyin heç bir əlaməti yoxdur. Moldova Belarusa da qarşı sanksiya tətbiq etməyə hazır deyil. Bu ölkə Moldovanın mühüm ticarət tərəfdaşıdır. O həmçinin qeyri-rəsmi olaraq Rusiyanın idxal məhdudiyyətlərindən yan keçərək Moldova məhsulları üçün Rusiyaya giriş qapısını təmin edir. Üstəlik, Ukraynadakı müharibə Moldovanın Rusiyaya birbaşa tranzit marşrutunu bağlayıb və Moldova ixracatçılarını Rusiya bazarına qanuni çatdırma üçün Ruminiya, Macaristan, Slovakiya, Polşa, Belarus dairəvi marşrutundan istifadə etməyi düşünməyə vadar edib. Moldova hakimiyyətinin şüarı sülh, əminəmanlıq, cəmiyyətdə konsensus, ölkədə və onun ətrafında sabitlikdir. Martın 1-də Prezident Maya Sandu, parlamentin sədri İqor Qrosu və baş nazir Natalia Gavrilita Moldova sülh naminə ictimai kampaniyasından başladılar. Şüarlar açıq şəkildə sülhpərvər səslənir. Sülh bizim prioritetimizdir. Həyat silahdan güclüdür. Açıq səma üçün dua edək. Qoy bu mövsüm Ukrayna və bütün dünyaya sülh gətirsin. Ukraynanın əzabları etiraf olunur. Evlərin, məktəblərin, xəstəxanaların bombalanması və günahsız insanların ölümü qeyd olunur. Lakin cinayəti törədən Rusiyanın adi nadir hallarda çəkilir. Moldova rəhbərliyinin hazırki qiymətləndirməsi göstərir ki, ölkə hazırda və ya yaxın perspektivdə Rusiyanın hücum riski ilə üzləşmir. Prezident Maya Sandu və hökumət bu qiymətləndirməni hər gün əhaliyə çatdırır. Rəhbərlik bu fikirləri izah etmədən çəkinir. Sadəcə olaraq, sakitlik və inamı artırmaq üçün təkliflər edir. Əslində, Moldova rəhbərliyinin qiymətləndirməsi aşağıdakılara əsaslanır. Moldovanın Rusiya qarşısında bufer kimi Ukraynanın arxasında olması, Dnestr yanında yerləşən Rusiya sülh məramlarının və Dnestr yanı bayraqlı qoşulların hökuməti nəzarətində olan əraziyə hücum etmək imkanı və ya
Niyyətinin olmaması ilə bağlı gözəntilər, Moldova hakimiyyət orqanlarının əhalini sakitləşdirmə və çaxnaşma və rəqabətli loyallıqların yaranmasının qarşısını almaq ehtiyacı, Moldovanın Rusiyanın nöqtəsindən gəlmək üçün maliyyə imkanları sıfıra yaxındır. Bu təhlükənin qiymətləndirilməsi kəskin şəkildə bu hadisələr baş verərsə dəyişə bilər. Rusiya Ukraynadan keçərək Odessaya doğru irəliləyir və Dnestr yanı ilə birləşir. Beləcə potensial olaraq Nesru çayını keçərək Moldova və Rumıniya sərhədləri boyunca Ukraynanın Odessa vilayətinin Besarbiya hissəsinə çatır. Belə bir ssenari Rusiyanın Ukraynaya son müdaxiləsindən əvvəl sırf spekulyativ görünürdü. Lakin fevralın 24-dən sonra getdikcə daha inandırıcı görünür. Bu, Moldova və Rumıniyanın Ukrayna arxasında sığınacaqlarının sona çatması demək olardı. Moldova 1994-cü ildən bəri konstitusiyasına əsasən daimi neytral ölkədir. Moldovaya bu maddənin dəyişdirilməsi ilə bağlı çağırışlar olmasına baxmayaraq, Rusiyanın qeyri-qanuni hərbi mövcudluğu onun neytrallığını həmişəlik pozur və Moldovanın özünü müdafiə edə bilməməsi əslində müdafiəsiz neytrallıqdır. Buna görə də Rusiya Moldovanın Rus qoşunlarının olmasına baxmayaraq həmişəlik bir tərəf qalmasını tələb edir. Moldovanın özündə mövcud bir tərəfliyin tərəfdarı təkcə Rusiya yönlü siyasi qüvvələr deyil, həm də əhalinin böyük hissəsidir. Bu ölkədə NATO-ya qoşulmağa dəstək ənənəvi olaraq seçicilərin təxminən 20% ilə məhdudlaşır. Rusiya və Ukrayna danışıqları zamanı Kiyevin neytrallığı və Ukrayna silahlı qüvvələrinin ixtisarı şərti ilə atəşkəs və qoşunların çıxarılması da daxil olmaqla 15 bəndli plan hazırlayıb. Bu barədə danışıqlar prosesinin iştirakçılarına istinadən Financial Times qəzetinin materialına məlum olub. Nəşrin yazdığına görə Moskva və Kiyev sülhə nail olmağa yönəlmiş bu planın hazırlanmasında mühüm irəliləyiş əldə ediblər. Qeyd olunur ki, bura Ukrayna tərəfinin NATO-ya daxil olmaq planlarından imtina etməsi və ABŞ, Britaniya və digər müttəfiqlərdən müdafiə müqabilində öz ərazisində xarici hərbi bazalar və silahlar yerləşdirməmək vədi daxildir. Eyni zamanda FETE yazır ki, Kiyev Rusiya Prezidenti Vladimir Putinin sülhün bərqərar olması və böhranın həlli ilə bağlı bəyanatlarına şübhə ilə yanaşır. Qazetin yazdığına görə Ukrayna hakimiyyəti Moskvanın ordunu yenidən qruplaşdırmaq və hücumu davam etdirmək üçün vaxt qazanmağa çalışmasından ehtiyat edir. Qeyd edək ki, rəsmi Kiyevlə danışıqlarda Putini təmsil edən Vladimir Medinski Ukrayna tərəfinin neytrallıqla bağlı Avstriya və ya İsveç variantını yaratmağı təklif etdiyini bildirib. Ukraynanın neytral statusunun qorunub saxlanılması və inkişafı Ukraynanın delimitrasiyası, Ukrayna ordusunun ölçüsü ilə bağlı bir sıra kompleks məsələlər müzakirə olunur. Ukrayna neytral silahsızlaşdırılmış dövlətin Avstriya-İsveç versiyasını lakin bununla yanaşı öz ordusu və dəniz qüvvələrinə malik olmağı təklif edib. Bütün bunlar məsələlər Rusiya və Ukraynanın müdafiə nazirliklərinin rəhbərləri səviyyəsində müzakirə olunur. Ukrayna mətbuatına xəbər verir ki, sözü gedən danışıqlarda iştirak edən Ukrayna prezidenti ofisinin başçısı Mikhail Podolyak Medinskinin bu fikirlərinə münasibət bildirib. Podolyak bu məsələyə fərqli yanaşdığını söyləyib. Ukrayna hazırda Rusiya ilə açıq müharibə şəraitindədir. Ona görə də söhbət yalnız Ukrayna modelindən və düzgün hüquqi təhlükəsizlik təminatlarından gedə bilər. Bu nə deməkdir? Birincisi, mütləq təhlükəsizlik təminatı, yəni ki, protokol və ya Budapeşt sayağı yox. Bu isə deməkdir ki, zəmanəti imzalayan dövlətlər Ukraynaya hücum zamanı bugün olduğu kimi kənarda durmurlar. Münaqişədə Ukraynanın tərəfindən fəal iştirak edir və rəsmi şəkildə bizə lazımı qədər silah sursat verirlər. İkincisi, Ukrayna artıq qanadlı raketlərdən səmanı bağlamağa imkan verən və ya imkan verməyən bürokratik prosedurlardan asılı olmaq istəmir. Səmanın mütləq bağlanacağına dair birbaşa və sərt təminatlar olmalıdır. Qeyd edək ki, rəsmi Kiyev üçün Budapeşt memorandumu 2014-cü ilin əvvəlində Rusiyanın Kırımı ilhaq etməsi ilə ən mühüm sənədə çevrilib. Memorandumun interpretasiyasının əsas problemi sənədin ratifikasiya olunmamasıdır. Ukrayna israr edir ki, sənəd dövlət başçıları tərəfindən imzalanıb və imzaladığı andan qüvvəyə minib. Bu mövqeyinin əleyhdarları hesab edirlər ki, memorandum ratifikasiya olunmadığı üçün sənədi sadəcə bəyannamə hesab etmək olar. İndi isə göründüyü kimi danışıqlarda Ukraynanın təhlükəsizliyinin təminatı məsələsi prioritet təşkil edir. Onu da xatırladaq ki, Ukrayna daha öncə Türkiyəni onun təhlükəsizliyinə təminat verən ölkələrdən biri kimi görmək istədiyini bəyan edib. Rusiya ilə Ukrayna arasında gedən müharibə bu ölkələrlə yanaşı digər dövlətlərə də ciddi ziyan vurub. Təbii ki, müharibənin az da olsa Azərbaycana təsirlərini də görmək mümkündür. Amma ölkəmiz üçün ən böyük problem Rusiya və Ukraynada yaşayan vətəndaşlarımızın Azərbaycana axını baş verəcəyi təqdirdə yaşana bilər. Bəs görəsən, müharibə gedən ölkələrdə yaşayan və fəaliyyət göstərən azərbaycanlılar ölkəyə qayıtsa nə baş verər? Mövzunu konkret azı şərh edən iqtisadçı Eldəniz Əmirov bildirib ki,
Rusiya və Ukrayna arasında müharibə dünya iqtisadiyyatına öz təsirini göstərir. Münaqişənin ən böyük və acınacaqlı təsiri məhz Rusiyanın özünə olacaq. Daha sonra bu təsirin Ukraynaya və digər 3-cü dərəcəli ölkələrə aid olacağı gözlənilir. 3-cü kateqoriya ölkələr sırasında Rusiya və Ukrayna ilə ticarət əlaqələri daha üstün olan yerlər alıb. Azərbaycanın isə bu ölkələrlə iqtisadi ticarət əlaqələri yüksək səviyyədədir. Eyni zamanda Rusiya və Ukraynada xeyli salda Azərbaycan vətəndaşı müxtəlif sahələrdə fəaliyyət göstərir.